Xeyriyyəçi kimi tanınan milyarder Bill Gates CNBC-yə açıqlamasında qlobal COVID-19 pandemiyasının nə zaman başa çatacağını proqnozlaşdırıb. Sahibkar pandemiyanın tezliklə başa çatması üçün bütün Amerika xalqını karantin rejiminə əməl etməyə çağırıb. O qeyd edib ki, peyvəndin tapılması üçün birlikdə işləmək lazımdır. Onun sözlərinə görə, vətəndaşlar mayın sonu və iyun ayında normal həyata qayıda biləcək, ancaq pandemiya ilə bağlı vəziyyətin necə stabilləşəcəyini bilmir. Milyarder əlavə edib ki, virusla mübarizə üçün yeni bir diaqnostik metod lazımdır. Asiya ölkələri koronavirusla mübarizənin milli səviyyədə aparılmasının gözəl nümunəsidir, deyə o qeyd edib. Gates, Amerikada məktəblilərin və tələbələrin tədris ilinin sonuna qədər dərsə qayıtmayacaqlarını, ancaq gələn payızdan etibarən təhsillərini davam etdirə biləcəklərini söyləyib. Microsoft'un qurucusu müasir şəraitdə normal həyata qayıtmağın hələ tez olduğunu izah edib. Hansı fəaliyyət növlərinin böyük ictimai fayda gətirdiyini müzakirə etməliyik, deyə o qeyd edib. Sahibkar Amerikada mümkün olan idman tədbirlərinin yenidən başlaması ilə bağlı açıqlamalar verərək, bunun səmərəli olacağını, ancaq pandemiya ilə mübarizəyə müdaxilə edə biləcəyini qeyd edib. Gates bildirib ki, rəhbərlik etdiyi fond 18 aydan az bir müddətdə hazırlaya biləcəyi bir peyvənd üzərində çalışır. Bu, 95%-dən çox effektivliyi olan bir terapevtik vasitə və ya geniş yayılmış bir dərman olacaq. Milyarder Amerikanın infeksiyaya qarşı effektiv mübarizə aparmaq üçün hələ də sərhədlərini bağlamalı olduğunu söyləyib. Xatırladaq ki, Microsoft'un qurucusu həyat yoldaşı Melina ilə birlikdə COVID-19-la mübarizəyə 100 milyon dollar bağışlayıb. Eyni zamanda Gates ən səxavətli xeyriyyəçi deyil, Twitter'in qurucusu Jack Dorsey xeyriyyəçiliyə sərvətinin üçdə bir hissəsini 1 milyard dollar köçürdüyünü etiraf edib.